Salam hörmətli YouTube və TikTok izləyiciləri, sabahınız xeyir sizlər, yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Heydər Əliyev prospektində təcili olaraq 1,4 sotorpaqda 2 otaq, 1 zal olan bax belə bir həyət ev satılır. Qiyməti həqiqətən bugün üçün insaflıdır. Onu da deyim ki, əşyaları ilə birlikdə hansı əşyalar görürsünüz? Yəni nə var odur? 34 min manatdır. Həmin qiymətdə mütləq razılaşma olmalıdır. Hal-hazırda hamamını sizə göstərirəm. Bax hamam bu cürdür. Balacım, işi tapamadım. Hamamı bax bu cürdür. Hardisa 2'nin 2'yədir. Deməli, sistemi kolonkadır. 2 tonluq su bakı var. 1,4 sot torpaqda yerləşir. Heydər Əliyev prospektindən bu həyət evinə qədər olan məsafə 30-40 metrdir. 20 nümrəli orta məktəbə çox yaxındır. Sənədi çıxarışdır, yanaşsan xidmətli alıqı satıqa gedən sənəddir. İndi isə deməli mən sizə bax, bu həyət evinin mətbəğini göstərməyən, bax necə görürsünüz bu cürdə var. Əşyaları ilə birlikdə 34 min manatdır. Dediyim kimi sənədi çıxarışdır, yanaşsan xidmətli alıqı satıqa gedən sənəddir. İndi isə evə daxil oluram. Bax bura deməli zalıdır, evdə olan əşyaları görmək mümkündür. Bax əşyaları necə görürsünüz, bunların hamısı evdə qalır. Bax belə bir həyət evinin qiyməti 34 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Yenidən isə ikinci otaqda olan əşyaları mən sizə göstərirəm. Bax, belə bir həyət evinin qiyməti 34 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Yenə təkrar edirəm, 20 nümrəli orta məktəbə çox yaxınlıqda yerləşir. Bundan başqa Heydər Əliyev prospektindən bu həyət evinə qədər olan məsafə maksimum 30-40 metr məsafədir. Yəni, indi isə ikinci otaqı sizə göstərirəm, yəni eyni zamanda bu həyət evində olan əşyaları göstərdim. Yəni, evdə olan əşyaları göstərdim. Qiymətin 34 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Onu da deyim ki, yəni məhliyyə maşını daxil olmur. Bax, belə sizlərə uğurlar.